Salam, mən Təşkilyan Kənd Tam Orta Məktəbinin direktoru Şərifov Hikmət. Təşkilyan Kənd 33 sayılı kitabxanasının fəal oxucusuyam. Evdə qaldığımız bu dövrlərdə Səməd Vurğunun əsərlərini mütaliə edirdim və şair nə tez qocaldın sən şeirini dinləyicilərlə bölüşmək istərdim. Nemətsə də gözəl şeir, şair olan qəm də yeyir. Ömrü keçir bu adətlə, uğurlu bir saadətlə. Görən məni nədir deyir saçlarına düşən bu dən. Şair, nə tez qocaldın sən. Dünən mənə öz əlində gül gətirən bir gəlin də, gözlərində min bir sual, heykəl kimi dayandı lal. O bəxtəvər gözəlində mən oxudum gözlərindən. Şair, nə tez qocaldın sən. Ovçuluğa meyil saldım, gecə gündüz çöldə qaldım. Dağ başından enib düzə, bir ox kimi süzə-süzə neçə ceyran nişan aldım. Cavab gəldi güllələrdən. Şair, nə tez qocaldın sən. Bəzən uca, bəzən asta, ötür sazım minsim üstə. Andı yalan, əhdi yalan, dostluğu da rüşvət olan, ürək yıxan bir iblis də üzəvari deyir hərdən. Şair, nə tez qocaldın sən. Saç ağardı, ancaq ürək, alovlu ədə əvvəlki tək. Saç ağardı, ancaq nə qəm. Əlimdədir yenə qələm, bilirəm ki deməyəcək, bir sevgili, bir də vətən. Şair, nə tez qocaldın sən.